axşamınız xeyir. İctimai rəyə baxırsınız. Bu gün dollar qıtlığından, valyuta bazarındakı işbazlardan, əhalinin xarici valyutlarla olan kreditlərindən danışacağıq. Bununla bağlı studiyamıza ekspert dəvət etmişik. Onlar sizi tanış edim. Demək, Əli Əhmədov, Fins Az saytının rəhbəri, biznes jurnalist. Əli müəllim, xoş gördük. Axşamınız xeyir. Son günlər cəmiyyətdə əsas müzakirə mövzularından biri bazarda olan dollar qıtlığıdır. Mərkəzi Bank bununla bağlı bir sıra addımlar atdı. Deməli, Mərkəzi Bankın 4 faizlik koridoru, deməli, valyuta dəyişmədə sənədləşdirmə, limitlər, qara bazar problemi. Bir iqtisadçı jurnalist kimi bugünkü vəziyyəti necə dəyərləndirirsiniz? Bugünkü vəziyyətin kökündə devalvasiya durur, ikinci devalvasiya durur və ondan sonra baş verən proseslər dayanır. Mərkəzi Bank dekabrın 21-də elan elədi ki, üzən məzənniyə keçir. Praktikada üzən məzənniyə o deməkdir ki, artıq dolların məzənnəsi tələb və təklifdən asılı olaraq formalaşacaq. Yəni, bazar hansı qiyməti desə, dollar da elə olacaqdır məzənnəsi. Amma ondan sonra baş verən proseslər göstərdi ki, dolları bu qədər də sərbəstlik vermək mümkün deyil, mənfi nəticələrə səbəb oldu və bu nə nəticələrdir? Banklarda dolların məzənnəsi kəskin qalxdı, hətta siz özünüzə yəqin şahid olmuşsunuz, 1 manat 85 qəpiyə, 1 manat 90 qəpiyə qədər. Əlməm, bu banklardaydı mı, yoxsa qara bazar? Yox, bu hələ banklardaydı, çünki üzən məzənnə məhz bunu bildirir ki, tələb təklif əsasında formalaşır. Yəni, Milli Bankın 4 faizlik koridoru tətbiq etməmişdən qabaq idi. Bəli, bəli, tətbiq etməmişdən əvvəldir. Məhz bu vəziyyət yaranandan sonra və eyni zamanda dolların satış məzənnəsi, digər valyutaların satış məzənnəsi artsa da, onun alış məzənnəsi də çox aşağı idi, böyük fərq vardı. Yəni, sadəcə kiçik məzənnənin kiçik məbləği də dəyişəndə adamlar itki ilə üzləşirdilər. Buna görə də Mərkəzi Bank bazarda qayda qanun yaratmaq üçün yenidən tənzimləmə prosesinə başladı və artıq 4 faizlik limit tətbiq etdi. Yəni, bu o deməkdir ki, Mərkəzi Bankın rəsmi məzənnəsindən 4 faizdən artıq baha satmaq olmaz və 4 faizdən az ucuz almaq olmaz. Bu da artıq bankların müəyyən çərçivədə, dolların məzənnəsi müəyyən çərçivəyə saldı ki, həm də bu əhalinin də maraqlarının qorunmasına xidmət elədi. Valyuta dəyişmə məntəqələri bağlanır. Bankların filiallarında isə bəzən dollar tapmaq mümkün olmur. Bu qara bazarın inkişafına şərait yaratmırmı? Bəli, yaradır. Əvvəla onu deyim ki, yəqin ki, xarici ölkələrdə bunu müşahidə eləmişsiniz. Xarici ölkələrdə valyuta dəyişmə prosesi bizdəki qədər geniş yayılmayıb. Yəni, bizdə son vaxtlara qədər hər addımda valyuta dəyişmə məntəqəsində rast gəlmək olardı. Dən artıq çox idi onların sayı və əsas əməliyyatlar da orada gedirdi. Amma xaricdə biz özümüz də görmüşük, yəni bunu hamı da bilir ki, orada bu məntəqələrin sahibi qədər çox deyil və onların əksəriyyəti də bank filiallarında və bölmələrində həyata keçirir. Əmən, bu ondan irəli gəlmirmi ki, yəni siz xarici deməli, müqayisə aparırsınız xarici nazirlərin arasında, onlarda əsasən bu pul kütləsi nəqd deyil də elektron formadadır, yəni elektron mübadilə formasına keçir bu iş həyata. Bəli, bəli, həm də ona görədir ki, bu həm ona görədir ki, əsas nağdsız ödənişlər orada çoxdur, tələbatı. Həm də ona görədir ki, əhalinin xarici valyutaya tələbatı çox da böyük deyil, əhali yerli pullarla işləyir. Bax belə, bizdə də exchange-lər dediyimiz valyuta dəyişmə məntəqələrinin fəaliyyətinin dayandırılmasına qərar verildi. Mərkəzi Bankın təsdiqlədiyi yeni qaydalarda mübadilə məntəqələrində əməliyyatların həyata keçirilməsi ilə bağlı yeni qaydalar təsdiqləndi ona qədər oldu və indi dolların valyutanın satışı ancaq bankların filiallarında həyata keçirilir. Mərkəzi Bankın müəyyənləşdirdiyi 4 faizlik koridor çərçivəsində. Bu da ona səbəb olur ki, qara bazarın yaranmasına səbəb olur. Çünki bu bankların özündə indi müəyyən limit tətbiq olunur. 500 dollarlıq, 400 dollarlıq limitlər var. Yəni, hər adam başına bu qədər pul dəyişə bilirlər ki, pul hamıya çatsın, dolların hamı dəyişmək istəyənlərin hamı dəyişə bilsin. Kiməsə daha çox valyuta lazımdır. Və o bir neçə dəfə növbəyə dayanmağa vaxt itirir, bəzən heç buna mümkün də olmur. Ona görə də əgər hansısa mala tələbat varsa və həmin malı açıq formada tapmaq mümkün deyilsə, bunun qara bazarı hökmən yaranmalıdır bu iqtisadiyyatın qanunlarından biridir. Əlman, sənədləşdirmə məsələsinizə baxırsınız. Bu dollar alışında müəyyən limitdən sonra artıq sənədləşdirilmə tələbi olunur. Bu bazarda nəyə gətirib çıxara bilər və bu prosesi hara apara bilər, necə ola bilər bu işlər? Açığı bu sənədləşdirmə məsələsinin məqsədi, məramı o qədər də dəqiq olmadı. Bunu artıq addım hesab edirəm.
o qədər də əhəmiyyəti olmayan bir hadisədir, bir yenilikdir. Çünki tutaq ki, mən bir şəxs kimi 10.000 dollarım var və bunu dəyişmək istəyirəm. 500 dollardan artıq mənim şəxsiyyət vəsiqəm tələb olunur, tələb olunsun. Bu məni artıq, bu məni saxlamayacaq ki, mən gedim dolları dəyişim, yaxud başqa əməliyyatları həyata keçirim. Bu, əvvəllər belə bir hədd vardı ki, 5.000 dollardan artıq olanda tələb olunurdu. İndi bu həddi yenidilə 500 dollara. Əhəmiyyətə, heç bir ciddi əhəmiyyəti olmayan bir qərar idi, heç bir nəticəsi də olmadı, bunu son addımlar da göstərdi. Hətta o yeniliyi tətbiq eləyəndən sonra da dollara tələbat azalmadı, əhali bu yenilikdən çəkinmədi və bundan sonra Mərkəzi Bank vadar oldu ki, vəziyyəti tənzimləmək üçün 4%-lik koridor saxlamaq üçün. Gəlin kreditlərdən danışaq. Yəni əhali seqmentinin banklara xarici valyuta ilə olan kreditlərindən. Bununla bağlı bəzi görüşmələr keçirildi. Mərkəzi Bankda Komersiya Bankın rəhbərləri ilə görüşdülər, bəzi müzakirələr aparıldı və müəyyən də qərarlar da qəbul olundu ki, yəqin ki bu da artıq icra olunacaq. Müəyyən qədər faizlərin endirilməsi məsələsi var, gündəmdədir. Yenidən müzakirə olunur, müddətin uzadılması məsələsi var. Yəni burada bir iqtisadi jurnalist kimi necə düşünürsünüz? Komersiya bankları əhaliyə hansı güzəştlər edə bilərlər? Çox düzgün vurguladınız. Bu devalvasiya məsələlərində, proseslərində əsas müzakirə mövzusu məhz dollarla götürülmüş kreditlər oldu. Təkcə Azərbaycanda yox, Azərbaycanla qonşu ölkələrdə, hansı ki orada da devalvasiya həyata keçirmişdi. Qazaxıstanda, Rusiyada, Rusiyada hətta ipoteka kreditləri götürmüşlər dollarla. Bu böyük ziyana saldı həmin adamları. Və hökumətin, Mərkəzi Bankın həll eləməli olduğu məsələlərdən biri də bu dövrdə Azərbaycanda məhz dollarla götürülən kreditlərin taleyidir. Burada iki məsələ var. Birincisi, biz həmişə dollar kreditləri vadə danışanda əksəriyyətimiz əhali nəzərdə tuturuq ki, əhali necə olacaq? Yəni, bu kreditləri dollarına götürən şəxsə necə olacaq? Amma burada banklara da fikirləşmək lazımdır. Bankların, belə bir misal var, deyir, əgər bir nəfər banka pulunu qaytarmırsa, bu həmin şəxsin problemidir. Amma 100 nəfər banka olan pulunu qaytarmırsa, bu artıq bankın problemidir. Yəni bank da o pulu xaricdən gətirib dollarla alıbdır və onu qaytarmalıdır dollarla, faizləri ilə birlikdə və o da artıq pis vəziyyətdə qalır. Ona görə də burada çox ciddi addım atılmalıdır. Necə deyərlər, bu məsələdə hələ söz növbəsi Mərkəzi Bankdadır. Hamı ondan cavab gözləyir, bu məsələyə mövqə gözləyir. Söhbət nədən gedir? İndi əhalinin 7,4 milyard dollar, ümumiyyətlə bank sektorunda 7,4 milyard dollarlıq dollar krediti var. Dolların 50% bu dəfəki bahalaşmasını nəzərə alanda, əvvəllər tutaq ki, bu eləyirdi 7 milyard 600 milyon manat. İndi bu artıq qalxıb 11 milyarda yaxın. Yəni 3,7 milyard manatlıq əlavə yük yaranıb. Bax, tələb olunan pul, dollar kreditlərinin problemin aradan qaldırmaq üçün 3,7 milyard dollar pul tələb olunur indi. Sadə götürsək, kobud götürsək budur. Bunu müxtəlif variantlarla həll eləmək olar. Birincisi, 50%-lik artım olubdur. Biz hesab edirik ki, biz də prosesi izlədik və burada devalvasiyanın əsas təşəbbüskarı hökumət olduğuna görə, Mərkəzi Bank olduğuna görə, təbii ki, onda ciddi səbəbləri vardı, ölkə iqtisadiyyatını qorumalıdır. İstəndən aldı, Mərkəzi Bank olduğuna görə bu fərqin də böyük hissəsini fikrimizcə hökumət və Mərkəzi Bank ödəməlidir. Məsələn, 50%-lik burada fərq yaranıbsa, həmin 50%-in 30%-ini ödəyə bilər Mərkəzi Bank, digər 20%-inə əhalinin yarı bölünə bilər. Əhalinin və komersiya banklarının arasında bölünə bilər. Tutaq ki, mənim banka 1000 manat borcum var, 1000 dollar borcum var. Bu borc devalvasiyadan sonra olubdur 1500 manat. Biz sadə misalla göstərsək, bunun 300 manatın Mərkəzi Bank ödəməlidir banka. Axı, arada 500 manatlıq fərq yaranıbdır. Mən bir borclu olaraq 100 manat ödəməliyəm, yəni mən 1000 manat ödəyəcəkdim, ödəməliyəm 1100 manat. Yəni məndə də müəyyən artım olmalıdır hər halda. 100 manatında bank ödəyir, 200 manat bankla müştəri ödəyir, 300 manat isə Mərkəzi Bank. Bax, bu üsulla kifayət qədər ağrısız bu prosesi həll eləmək olar. Çünki söhbət ondan getmir ki, əhali qaytarmır bu dollar kreditin. Əhali qaytara bilmir. Niyə? Tutaq ki, yenə deyirəm, bunu misalla çəkəndə bizim tamaşaçılarımız üçün daha aydın olur. Tutaq ki, kimsə 500 manat maaş alır və o dollar kredit götürür və bank hesablayır ki, bunun 300 manatını ödəniş eləyə bilər. 300 manatlıq həddə buna dollar krediti verə bilər, məsələn 270 manat. Amma devalvasiyadan sonra bunun ödənəcəyi məbləğ artıq 450-470 manata qalxıbdır. Bu da 600 manat maaş alır. Bu 470 manatı kreditə verəndə dolançılıq üçün pul qalmır. Yəni, obyektiv olaraq ödənməsi çətin olur. Bu problemi həll eləmək üçün
hələ ki, yenə dediyim kimi, Mərkəzi Bankdan ciddi mövqe gözləyir bütün banklar və öz, Mərkəzi Bank özü də bu barədə vəd verib banklarla görüşündə ki, bu prosesi həll edəcək. Amma bankların özləri də öz müştərilərinə güzəşt eləmək üçün müxtəlif üsullara əl atırlar. Məsələn, onlar yenidən qrafik təyin edirlər, ta ki, kimsə bir illik ödəməlidirsə, ona bir il yarı vaxt verir. Bu, 2015-ci ildə, 2015-ci ilin birinci devalvasiya, 21 fevral devalvasiyasından sonra bu proses oldu. Bir dəfə oldu bu proses. Bir dəfə oldu bu proses. Artıq bu ikinci məsələ, ikinci dəfə atılan addımlar, artıq ikinci devalvasiyadan sonra yaranan, çünki açığı bəzi müştərilər elə bildi ki, birinci devalvasiyadan sonra daha belə bir devalvasiya olmayacaqdı. Artıq dollarla krediti arxadan götürmək olar, artıq olduğu qurtardı, belə fikirləşdilər. Amma yenə oldu. Ona görə banklar necə elədilər? İndi onların qrafikini uzadırlar, tutaq ki, bir illik isə artıq il yarıma endirirlər ki, aylıq ödənişlər nisbətən azalsın. Hətta manatla hesab edirlər ki, əvvəl manatla nə qədər eləyirdisə, indi də o qədər eləsin. Sonra faizləri aşağı salırlar, 4-5% aşağı salırlar. Çünki istehlak kreditlərində onsuz da faizlər yüksəkdir. Banklar da vəziyyətdən çıxmaq üçün azaldırlar. Və hətta banklardan biri belə bir təklif verir ki, müştərilər ümumiyyətlə 5-6 ay ərzində cüzi bir ödəniş eləsinlər. Özlərinin iqtisadi vəziyyətini düzəldənə qədər gözləsinlər, sonra 6 aydan sonra başlasınlar. Dolların bahalaşmasından sonra əhalinin bir qismi banklarda olan əmanətlərini çıxartdı, manatla olan əmanətlərini və bunu dollara çevirərək artıq banka qaytarmadı, evində saxlamağa başladı. Burada artıq banklar da zərər görməyə başladılar. Burada bir məsələ ortaya çıxdı, əmanətlərin sığortalanması məsələsi. Sizcə əmanətlərin tam şəkildə sığortalanması bundan sonra əhalinin banklara inamını geri qaytara biləcəkmi və ya hansı addımlar atılmalıdır bu inamı yaratmaq üçün? Bəli, düz dediniz, çoxları manatla əmanətlərini dərhal çıxartdılar, onu dollarla çevirdilər və artıq banka qaytarmadılar. Bunun iki səbəbi vardı. Birincisi, artıq banklar dollar əmanətlərini aşağı faizdən götürürlər. Siz manatda banka qoya bilərsiniz 14% əmanət, yaxşı gəlir İngiltərədə. Amma dollarla bir neçə faizə düşübdür, belə baxanda iqtisadi cəhətdən o qədər də sərfəli görsənmir. Ona görə də əhali dolları evdə saxlamaq üçün. İkinci səbəb ondan ibarətdir ki, hazırda bankda dolların əmanəti olan müştərilərin bir hissəsi pullarını götürə bilmirlər. Banklarda onlara bildirirlər ki, sizə Mərkəzi Bankın məzənnəsi ilə manat şəklində verə bilərik pulu, dollar şəklində verə bilmirik. Vermirik. Dollar hazırda yoxdur. Belə hallarla rastlaşanda şəxslər, onun ətrafındakı şəxslər də artıq banklara müəyyən inamsızlıq yaranır. Ona görə də əlavə mexanizmin işə düşməsi lazımdır. Belə bir mexanizm var, əmanətlər sığortalanması fondu. Bu fond çoxdan yaranıb, bir dəfə özün göstərib, Royal Bank bağlanan da oraya əmanətçilərinin pullarını qaytardı, çox effektiv bir işlədi və öz iş qabiliyyəti olduğunu göstərdi. Göstərdi ki, o əmanətləri qoruya bilir. Amma məsələ necədir? İndi əmanətlərin qorunması üçün bir neçə limitlər var. Məsələn, indi qüvvədə olan qaydalara görə yalnız o əmanətlər qoyula bilər ki, o 12%-ə qədər faizlə qoyulmuş olsun. Məsələn, mən banka əmanəti 12%-dən qoyuramsa, o qorunur. 13%-dən qoyuramsa, qorunmur. Bunu ona görə eləyiblər ki, banklar müştərilərə cəlb eləmək üçün həddən artıq şirnikləndirici təkliflər verməsinlər. Çünki bəli, o faiz deyibsə, artıq bank qaytarmalıdır da. Çünki banklar bəzən reallıqdan uzaqlaşa bilərlər və şirnikləndirmək üçün müştəriləri böyük faizlər vəd edə bilərlər, qaytara bilməzlər və bank sektoruna ümumilikdə bütün bank sektoru ziyan çəkir. Yəni inam azalar belə. Çünki bank sektoru, bank biznesi ümumiyyətlə psixoloji amillər böyükdür. Bir bankın problemi olanda bütün banklara inam azalır. Bu limiti ona görə. Bəli. İkinci limit ondan ibarətdir ki, bizim bankda nə qədər pulumuz olmasından asılı olmayaraq, bizə yalnız 30 min manat qaytarılır. Əgər bir hadisə baş versə, məsələn, mənim 50 min... Əmə, özür dilerim, orada 30 minə qədər olan deməli, məbləğ mi sığortalanır, yoxsa ümumi məbləğin yalnız 30 min qədəri? Ümumiyyətlə belədir. Əmanət özü sığortalanmış sayılır. Əgər 12%-dən aşağı, 12 və 12-dən aşağısa sayılır ki, bu əmanət sığortalanıb. Amma əmanətin sığortalanması o deməkdir ki, əmanət tam məbləğdə sığortalanıbdır. Əmanətin yalnız 30 minlik hissəsi. Bəli, özü də bilirsiniz necədir? 30 min manat qaytarılır. Bax, bu da ki, indiki qanunvericilikdə belədir. Bu o demək deyil ki, mən 30 min manat qoydumsa, onu hamısını götürə biləcəm. Tutaq ki, mən bir il əvvəl 30 min manat qoymuşam, 10%-lə. Və bir ildən sonra 33 min manatdır. Mənə 30 min qaytaracaqlar. O 3 min manatı qaytarmayacaqlar. Əlavə faiz hissəsi qaytarılmayacaq. Bəli, yəni mən əmanətimə görə 30 min ala bilərəm. Əsas borcda və əsas pulda və faizlərlə birlikdə ala bilərəm. Deməli, müştərilər indiyə qədər nə edirdilər? Onlar 100 min pulu vardısa, onlar onu 4 yerə bölürdülər. 25 min, 25 min qoyurdular 4 müxtəlif banka. Qanun icazə verir buna ki, hər bir bank batsa onun pulu qaytarılsın. Bu daha təhlükəsiz idi. Amma indi bu qanun qəbul olunanda
1 manat 1 dollar 78 qəpik idi. Yəni 30 min manat arasa 40 min dollara yaxın pul eləyirdi. İndi 30 min manat 20 min manat 20 mindən də az dollar eləyir. Artıq bu məbləğ azdır. Ona görə də həm indiki vəziyyəti, həm də ümumiyyətlə dolların məzənnəsinin dəyişməsini nəzərə alaraq, pul kütləsinin artmasını nəzərə alaraq, Mərkəzi Bank və Əmlakdan Sığortalanması Fondu, müzakirə edilən banklarla da belə bir təkliflər var. Yəqin ki, yaxın günlərdə, hətta bir neçə günə təsdiqlənəcək bu ki, birincisi, o faiz aradan qaldırılsın, o 12 faizlik istənilən əmanət sığortalansın və məbləğ də aradan qaldırılsın. Çünki Mərkəzi Bank da görür ki, bank sektorunun çökmə ehtimalı azdır. Yəni, özü bilir vəziyyətdə. Risk azdır. Yəni, indiyə qədər ki, risk az idi. Özündən asılıdır. Yəni, dəstək versələr, banklar qalacaqlar. Ona görə də o riskləri Mərkəzi Bank tənzimləyə bilir. Yəni, əvvəlki kimi narahatçılığa əsas yox. Hər şey artıq öz əlindədir, özü idarə edir. Və o burada bir məsələ var. Tutaq ki, hansısa bank 8% götürüb əmanəti, biri də 16% götürübdür. 16% əmanət qəbul edən banklar, əmanətlərin sığortalanması fonduna daha çox faizi ödəyəcəklər, çünki onların əmanəti daha risklidir. Bunu bu yolla tənzimləyəcəklər. Yəni, kim daha çox faizlə ödəyirsə və o daha çox pul xərcləməlidir. Yəni, belə deyək, siz düşünürsünüz ki, bu əmanətlərin sığortalanması məsələsi artıq kommersiya banklarına inamı daha da artıracaq insanlarda. Bəli, artırmalıdır. Artıq bank, mən... Tutaq ki, mən dollarla əmanəti, manatla əmanəti 10% ilə istəmirəm əmanəti qoyum. Çünki bilmirəm, manat bundan sonra ucuzlaşacaq yoxsa. Amma kimsə mənə 16% təklif eləsə, mən razılaşaram bəlkə də. Bank da onu təklif eləyəndə artıq 16% düşür sığortalanmamış əmanətə. Mən də inanmıram. Amma deyəndə ki, istənilən faizlə məbləğ və faizlər sığortalanırsa, mən artıq bilirəm ki, sığortalanır, dövlət özü zəmanət verir, qəbirlərindən asılı olmayaraq. Arxayın bunu eləyə bilərəm. Son dövrlərdə demək əhali arasında əsas narazılığa səbəb olan məsələlərdən biri də dollarla alınmayan məhsullarda süni qiymət artımı idi. Dövlət rəhbəri də bunu deməli bir çox iclaslarda qeyd etdi və vurğuladı ki, süni qiymət artımının qarşısı alınmalıdır. Siz necə düşünürsünüz bir iqtisadçı, jurnalist kimi? Süni qiymət artımının qarşısını necə almaq olar? Əvvəlcə, süni qiymət artımı məsələsini aydınlıq gətirək. Süni qiymət artımı odur ki, heç bir əsas olmadan qiymət artırılır. Sadəcə, insanlar mütəkkirlik eləyir, bazardakı vəziyyətdən su istifadə eləyir, bazarda bu malın ancaq onlarda olmasından istifadə eləyib qiyməti artırırlar. Amma burada heç də bütün halda süni qiymət artımı yoxdur. Məsələn, götürək yerli fermeri. O öz əkdiyi tərəvəzi bazara çıxarıb satır. Sadə şəkildə misal çəkmək üçün deyə, tutaq ki, hansısa bir tərəvəzi onu 10 manata satır bu. Amma bu fermer bu 10 manata bu tərəvəzi satanda satdığı puldan dolanmalıdır axı, yəni özü ehtiyaclarını ödəməlidir. O da o həmin 10 manatı da xərcləyirdi öz ehtiyacları üçün. İndi onun xərcləri artıb. Onun ehtiyacları o təkcə tələbəzlə dolanmır axı. O onun ehtiyacları arasında geyim var, xaricdən gələn ərzaq növləri var, ümumiyyətlə xaricdən gələn mallar da var ki, onlar bahalaşıbdır. İndi dünənə qədər onun xərci 10 manat idisə, onun xərcini dolub 12 manat. Deməli fermer öz tələbatını ödəmək üçün o çıxartdığı tələbəzi artıq 10 manata satmaq ona sərf eləmir. Dolana bilməyəcək. O qaldırır 12 manata. Bu obyektiv səbəbdir. Çünki mümkün deyil o artıq o 10 manata satsın. Belədir. Öz ehtiyacını ödəməlidir. Fermer axı satır ki, öz ehtiyacını ödəsin. Bir də var ki, kimsə malı alır, yerli istehsalı, sadəcə görür ki, xaricdən gətirilən mallar bahalaşır, tax ki, toyuqlar bahalaşır, yumurtalar bahalaşır, çünki onlarla alınır onlar. Bunda isə heç bir, yəni böyük bir xərci olmadığı halda iki qat bahalaşdırır öz istehsal elədiyi məhsulu da. Bu artıq süni bahalaşmadır, möhtəkirdir. Buna qarşı mübarizə aparmaq lazımdır. Mən demək istədiyim odur ki, süni bahalaşma adıyla obyektiv olaraq bahalaşan yerli mallara da onlara bu məsələni yönətmək bu düzgün addım olmazdı və onların ruhdan düşməsinə səbəb olardı. Sahibkarlığa, kiçik sahibkarlığa zərbə vurmuş olardı. Halbuki indi əhalinin dolanışığı üçün kiçik sahibkarlıq mühüm rol oynayır. Siz dediyimiz məsələdə, yəni süni qiymət artımında deməli dövlət öz üzərinə düşən işi artıq görür. Bəli, bunun qarşısını almaq üçün bu proses başlayıb ciddi və ciddi tədbirlər görüləcək. Yalnız burada artıq məsələ cərimələrlə yekunlaşmayacaq. Artıq cinayət məsuliyyət daşıyacaqlar o insanlar və deməli hüquq qarşısını cavab verəcəklər. Gəlin biz bunu iqtisad tərəfindən danışaq. Bu məsələnin iqtisadi yolu nədir? Yəni iqtisadi tərəfdən necə həll edə bilərik bu məsələni? Birincisi, siz doğru dediniz, sonuncu Nazirlər Komitəsinin iclasında prezident özü də bildirdi ki, artıq cərimələrlə iş bitməyəcək. Çünki cərimələr bəzən təsiri olmur, məsələ çox ciddidir. Yəni, ölkədəki sosial vəziyyətə bilavasitə təsir eləyə bilən məsələdir. Ona görə də hətta cinayət məsuliyyətə cəlb olunur. İqtisadi məsələ nədir?
İndiyə qədər ümumiyyətlə böhran həmişə böhran halları yeni ideyalar üçün yaxşı bir dövrdür. Çünki artıq hamı xərclərini azaltmaqdan və gəlirlərini çoxaltmaqdan barədə fikirləşir və indiyə qədər fikir vermədiyi ciddi halbuki ciddi məsələlər önə çıxır. Söhbət nədən gedir? İndiyə qədər Azərbaycan fermerləri, əsas region sahibkarlarla danışam, onlar öz istehsal etdiyi malları satış problemlərlə üzləşmişdilər. Bu problem artıq 10 ildən çoxdur var. Demək olar ki, hər şey olub. Onlar öz istehsal etdiyi malları rahat və onlara sərfəli qiymətə satmaqda çətinlik çəkirlər. Bu aiddir həm meyvələrə, həm meyvə tərəvəzə. Biz bununla bağlı istifadə araşdırmalar aparmışıq. Müxtəlif, həmişə də sübut olunub ki, bazarda satılan kənd təsərrüfatı məhsulunun qiymətinin ən yaxşı halda 15% fermerə çatır. Onu yetişdirən fermerə çatır. Təsəvvür edirsiniz, ən yaxşı halda 15%. Yəni, hansısa mal 1 manata satılırsa bazarda, onun cəmi 15 qəpiyi onu yetişdirən əziyyəti əsas çəkən adama çatır. Qalanı bu zəncirvari prosesin hissələrinə çatır. Ən çox da dəllallara çatır. Və bu da nəyə nəticə səbəb olur? Birincisi, fermer öz istehsal etdiyi malı ona sərf edən qiymətə sata bilməyən də artıq öz biznesinə inamı itir. O fikirləşir ki, bəlkə heç mən bu bizneslə məşğul olmayayım, biznesimi bağlayayım, mən artıq gedim fəhlə işləyim, kiminsə yanında işləyim. Bu torpaqdan da istifadə eləmir, torpaq qarı istifadəsiz. Onun öz torpağına marağı azalır. İkinci proses isə bahalaşmaya səbəb olur bazarlarda. Təsəvvür edin, fermer öz məhsulunu gətirir Bakıya, bu bazardakı, Bakıdakı bazarların da burada ciddi rolu var və bazarlarda o özünə bazara çıxış tapa bilmir ki, alıcının birbaşa kontaktı olsun. Nəticədə olur ki, dəllallar ondan malı çox ucuz qiymətə alırlar, onu yola salırlar rayona, o da razı olsa da olmasa da məcburdur, çünki artıq onun hətta gətirdiyi maşının sürücüsü onu gözləməyə çətinlik çəkir. O da növbəti siparişlər gözləyir. Belə bir vaxt qıtlığı və seyitnot deyək, şahmatçıların seyitnot vəziyyətində düşmüş vəziyyətdə bu artıq tez istə dəyər dəyməzlə malını satıb rayona qayıdır ki, iştahını davam eləsin. Alıcılar isə həmin malı fermerin satdığından qat-qat baha qiymətə. Məsələn, tutaq ki, söhbət almadan gedirsə, fermer onu 15 qəpiyə, 10 qəpiyə satır, biz isə həmin malı bazarda 1 manata, 1 manat 50 qəpiyə alırıq. Arada görürsünüz nə qədər fərq var. Ona görə də yeni ideyalardan biri olaraq təklif eləmək istəyərdim ki, Bakıda düzdür küçə ticarəti qadağan olunubdur, hətta bu yaxınlarda ona görə cərimələr də artırıldı. Amma Bakıdakı həyətlərdə, binaların həyətlərində fermerlərə, rayon fermerlərə icazə verilsin ki, onlar öz məhsullarını sata bilsinlər. Təkcə meyvə tərəvəzi yox, yumurta da sata bilsinlər, toyuq da sata bilsinlər. Belə olanda fermerlər həm öz mallarını daha yaxşı qiymətə sata bilərlər. Əhali isə daha ucuz qiymətə ala bilərlər. Bax ki, almanı fermer satırdı 15 qəpiyə dəllala, biz isə həmin dəllaldan 1 manat 20 qəpiyə alırdıq. Elə mi? Yenə o prosesdə də dəllallar yenə iş başına keçə bilməzlərmi? Yenə də fermerdən alıb artıq bazarlarda deyil, həyətlərə satarlar. Yox, belə ola bilməz, çünki artıq fermer biləndə ki, daha yaxşı qiymətə satacaq. Bu artıq bazar deyil ki, o girə bilməsin. Spirtli içkilərin və tütün məhsullarının kartla satışı dayandırıldı. Bu proses əsasən nəyin zərurəti idi? Bu məsələn bu yonda həll olunmasının zərurəti nədən ibarət idi və bu prosedura ölkə iqtisadiyyatına verə biləcəyi mənfilər və müsbətlər nələr idi? Açığı spirtli içkilərin və siqaret məmulatları, aksizli malların kartla, plastik kartların ümumiyyətlə nağdsız satılması. Burada təkcə biz plastik kartdan danışırıq, amma orada həm də qaymaq fakturalarına satışı da vardı. Bəli. Satışı barədə qərar, yəni əvvəlki qərar hansı ki, bir qayda qadağa tətbiq olmuşdu. Sonralar hökumətin tətbiq elədiyi ən yaxşı qərarlardan biri idi. Ən yaxşı mütəlliqə qərarlardan biri idi və axır ki, həmin sahədə qayda qanun yaratmağa xidmət eləyəcəkdi. Nə söhbət nədən gedir? Həmin sahədə çoxlu qanunsuz sexlər fəaliyyət göstərirsiniz, yəqin ki, bilirsiniz. Saxta araq istehsal edirlər, saxta siqaret buraxırlar, müxtəlif qanunsuz yolla vergidən yayınırlar. Burada həm əhalinin sağlamlığından söhbət gedir, həm də dövlət büdcəsinə ödənişlərdən söhbət gedir. Ona görə də onların belə satışı çox yaxşı qərardır. Bu xaricdə də belə şeylər var. Yəni bu üsullarda tətbiq olunur. Yaxşı qərardır. Sadəcə hətta nə qədər əvvəlcədən bu qərar qəbul olunmasına baxmayaraq, əhaliyə dəfələrlə xəbərdar olunmasına baxmayaraq, biznes qurumlarına, yəni bunun ticarətinə məşğul olan təbəqələrə xəbərdarlıq olunmasına baxmayaraq məlum oldu ki, onlar burada hazır deyilmişlər. Məcbur oldu hökumət qərar dəyişməli oldu. Nə məsələdə? Çünki çoxlu müraciətlər oldu prezidentə də, İcra Nazirinin müavini bundan mal açıqlama verdi ki, ölkə rəhbərinə də çox sayı müraciətlər oldu. Burada bu məsələni dəyişməyə təsir edən bir amil də oldu ki, son vaxtlar onsuz da iqtisadi aktivlik azalmışdı və bir tərəfdən də bu araq siqaretlərlə bağlı qadağa
o aktivliyə biraz da mənfi səs. Yəni alıcılıq qabiliyyəti. Onsuz da alıcılıqla bağlı supermarketlərdə, marketlərdə, mağazalarda problemlər var. Ticarət şəbəkəsində problemlər yaranmışdı. Üstəlik də bu qadağa bir tərəfdən problem yaradırdı. Ona görə də artıq hökumət iki faktorun üstünə düşməməsinin qarşısını almaq üçün bu məsələni aradan qaldırdı. İndi artıq araqları da, siqareti də, siqareti onsuz da almaq olardı. Araqı da plastik kartdan almaq olardı. Fikrimcə əhali burada əsas məsələ toptan satış məntəqələri ilə mağazalar arasındakı ticarətə aiddir. Əsas vergidən yayma orada baş verir. Və bildiyimə görə və bunun ikin vaxtı necə əsaslandırılmadığını, əsaslandırılmasının şahidi olmuşam, bizim özümdə də izah ediblər ki, nəyə görə tətbiq olunur. Fikrimcə hökmən hökumət buna qayıtmalıdır. Təzədən o qadağa bərpa olunmalıdır əvvəl axır. Ki, orada qərarda bildirilir ki, müvəqqəti dayandırıldı. Bəli, müvəqqəti hökmən qaytarılmalıdır. Çünki büdcədən böyük vəsaitlər yayındırılır. Büdcə isə, kobud desək, kimsə arağı qəbul etməsindən qat-qat vacib məsələdir. Yəni, o dolmalıdır büdcə. Bəli. Yenidən qayıdaq dollar məsələsinə. Çünki insanlar dollar çox maraqlandırır. Neft fondu bazara, daxili bazara 200 milyon dollara yaxın vəsait buraxdı satışa. Bu hal ümumi vəziyyətə təsir göstərəcək. Açığını bunu müvəqqəti bir hal kimi çevirilir ki, bu vəziyyətdən çıxış yeri, yolu deyil. Kifayət qədər deyil mi? Yox, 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 xeyr, kifayət qədər deyil. Birincisi, bu müəyyən vaxt qazanmaq üçün atılan addımdır ki, hələlik tələbat ödənilsin, daha ciddi addımlar atılana qədər. Çünki indi hökumətin qarşısında iki məsələ dayanıb. Bunlardan birincisi, valyuta ehtiyatlarını qorumaq, Mərkəzi Bankın və Neft Fondunun valyuta ehtiyatlarını qorumaq. Müşavirədə prezident konkret bildirdi ki, Neft Fondunun əsasları qorunacaqdır. Bu gələcək nəsillərində ən mühüm layihələrə bu sərf olunacaqdır. Hətta onda da diqqətlə ölçüb biçəndən sonra qərar veriləcək ki, bu hara xərclənsin. Bu bir. İkinci qərar isə ikinci hökumətin, deməli birinci odur ki, valyuta ehtiyatlarını qorusun. İkinci odur ki, dolların çox bahalaşmasının qarşısını alsın. Çünki dolların bahalaşması hər şeyi bahalaşdırır. Yəni hökumət bu iki məsələni həll etməlidir. Bunun üçün də iki yol vardır. Ya hökumət valyuta ehtiyatlarını bazara buraxmalıdır, hər gün bazara valyuta ehtiyatlarını buraxmalıdır ki, tələbat ödənilsin və dollar bahalaşmasın. İkinci yol isə dolların satışını texniki surətdə məhdudlaşdırsın. Son günlər bir neçə gün texniki məhdudlaşdırma getdi və bu müəyyən qədər bazarı sakitləşdirdi. Çünki açığı, son vaxtlar elə adam dollar dəyişirdi ki, onların ömründə bəlkə də işte onlara ehtiyacı olmayacaqdı. Bəli, bəli, bəli. Məsələ oradadır. Yəni, xaricdən heç bir mal olmayan, xaricə getməyən insanlar, yəni, elə bir xırda məbləğləri dəyişdilər ki, 200, 300, 500 manat. Yəni, bunu dəyişməyə ehtiyac belə yoxdur. Bu qısa müddətdə ajitaj dövrü həmişə belə olur və ən çox zərər də həmin vaxtı deyir. Həmin vaxtı məsələni bir qədər sakitləşdirəndə istənilən yolla artıq adamlar da özləri o bir qədər elə bil ki, vəziyyətə uyğunlaşırlar və görürlər ki, o qədər də vacib deyil. Təsəvvür eləyin, dolları 1.85 manatdan alırdılar və sabahları məlum oldu ki, bütün manatları dəyişirlər. İndi mağazada nə salmaq üçün manat lazımdır. Gedirdilər mağazaya, 1.60-dan dəyişirdilər, 25 qəpik hər manatda zərər eləyirdilər, gedirdilər. Yəni, həm özlərinə zərər vururlar, həm də ajitaj yaradı, bütün bank sistemi gərginçə saxlayırlar. Ona görə də texniki məhdudlaşma getdi. Düzdür, indi Neft Fondu dönən 200 milyon bazara çıxartdı, 32 bank arasında elan eləmişdilər ki, yedi. Axırda da elan qeyd eləmişdi ki, belə hərəkətlər keçiriləcək. Amma inanmıram ki, belə hərəkətlər hər gün keçiriləcək. Onlar lazım onun da, bazarın lazım məqamlarda. Lazım. Çünki texniki məhdudiyyət yaranıbdır. Texniki məhdudiyyət nədir? Bayaq dediyim kimi, birincisi dollar limitlə satılır. Dollar ancaq bankların filiallarında satılır. Yəni hər yerdən almaq olmaz bunu. Ona görə də artıq dolları əhali istəsə də çox ala bilmir. Bu da belə vəziyyətdə məlum olur ki, kimə dollar doğrudan da vacib lazımsa o gözləyib alır. Kiməsə vacib lazım deyilsə, yəni sadəcə pulun dollara çevirmək istəyirsə, artıq o ala bilmir. Yəni bir qədər bu ajitaj sakitləşir. Bir neçə gündən sonra artıq məsələ sakitləşəndə, necə deyək, gərginlik azalır. Əlməm, təşəkkür edirik gəldiniz studiyamıza. Tamaşaçılarımız üçün maraqlı məlumatlar açıqladınız. Sağ olun. Sağ olun.